Salam əleykum. Əziz Bakı musiqi alətlərinin müştəriləri, bu Amin qardaş xahiş elədi ki, çəkim bu işlənmiş PA3 76 klavişi baxmaq istədi. Bax, bu da çəkirəm qardaş sənin üçün. Bax, bax belə yaxından çəkim. Bax, bu biri. Bir dənə də varımızdır. Bu da ikincisi. Aa, bu da ikincisi. İki dənədir. İkisi də 256 ramdır. Tam işlək vəziyyətdə, saz vəziyyətdə. Və belə PA 700-ümüz də var, işlənmiş. Bu da hamısı zamanətlidir ümumiyyətlə alətlər. Hamısı işlək vəziyyətdə, hamısı götür toya apar, işlət. Bir də belə dördlərimiz var. PA 4 Oriental 61. Bir də PA 4X 76. İşlənmiş alətlər budur. Buyurun, kimə maraqlıdırsa müraciət eləyə bilər Bakı musiqi alətlərinə.